Noyabrın 17-si Azərbaycanda Milli Azadlıq Hərəkatının başlanmasının 30 illiyidir. Milli Şura və Azərbaycan Xalq Cəbhəsi partiyası bu münasibətlə Bakıda Şəhidlər Xiyabanını ziyarət etmək qərarına gəlib. Bu zaman polislə qarşı durma yaranıb. Hadisə zamanı Cəmil Həsənli və Əli Kərimli başda olmaqla 60-a yaxın fəalın həbs olunduğu bildirilir. Onların saxlandığı Səbai rayon polis idarəsinə artıq bir neçə təcili yardım maşınının gəldiyi bildirilir. Hal-hazırda nə oldu? Sizə nə icazə vermədilər? Heç nə, deyirlər tədbir var. Nəsə bunların nəsə tədbirləri olmalıdır bugünkü gün. Və biz imkan vermirlər. Deyirik tədbir nə vaxta bitəcək? Deyirlər ki, bütün gün ərzində. Bu qısaca bir şey deməkdir ki, biz sizə ziyarət eləməyə imkan vermirik. Nəyə görə? Çünki bu Azərbaycan xalqının potensialını bəlli elədi ki, biz zülmə qarşı mübarizə aparırıq. Bunları da bu sərf eləmir ki, xalq görsün ki, gün bu gündə insanlar mübarizə aparır. Elə bilər qabağımızı kəsə biləcəklər. Gedirik. Bugün bu ziyarət olacaq. Siz nəyə görə toplaşmışsınız bura? Bugün Milli Azadlıq Hərəkatının 30 illiyi tamam olur, meydan hərəkatının. Bugün Milli Dirçəliş günümüzdür bizim. 17 noyabr Milli Dirçəliş günümüzdür. O adamlar orada can qoymamışlar. Bugün onların övladları yetirmələri bizi tələsinlər burada, nə müdaxilə eləsinlər. Şəhidlərimizi ziyarət edirik də. Azərbaycan şəhidləri, erməni şəhidləri yatmır orada. Abi Allah'ın olsun şunu. Şunu olmasın abi. Bugünləri şəhidləri ziyarətə gəlmişik. Bugünləri Azərbaycan müstəqilliyi üçün canlı verən oğlanların məzarını ziyarətə gəlmişik. Bugün hakimiyyətdə oturub ölkənin müstəqilliyini istəməyənlər ölkəni talayır. Amma həmin bu günkü günü oğlanlar canlı qoymuşlar. Yəni biz onun üçün buraya gəlmişik. Başa düşdüm, başa düşdüm. Başa düşdüm. Sən nəyə görə icazə vermirlər? Məqsədiniz nədir? Hakimiyyət icazə vermir. Güya tədbirləri var, yalan söhbət, tədbir yoxdur. Sadəcə xalqın bu günləri həmrəlik olub, yerdə birləşəcəyini qorxurlar. Millətin birliyini istəmirlər. Bəli, hakimiyyət deyir ki, siz gələk bu üçün müraciət edib icazə alacaq. Bu günləri nə aksiyadır, nə mütik. Biz bunu icazə almağa, nəyə görə icazə almaq? Borçun deyilik. Biz bugün şəhidlərimiz ziyarət eləmək gəlir. Maalesef buna bir icazə vermir polislər. Bəli, deyirlər ki, tədbir var, buzlar milləti dağıtmağa başlayırlar. Bıraxmırlar şəhidlər qəbulmaq. Ər olsun bu hakimiyyətə ki, şəhidlərin məzarını bilə ziyarətə bıraxmır. Gerçəkdə ölkəmiz erməni kökənlilərlə işğal olunub ölkəmiz bu günləri. Erməni kökənlilər ölkəni idarə edir deyə biz bu günləri şəhidlərimizi ziyarət edə bilmirik. Vəssalam, bunu deyə bilərəm. Cazamaq lazımdır. Şəhətlər xiyabanına getmək üçün cazamaq lazımdır. Şəhətlər ziyaret edilmək üçün cazamaq lazımdır. Hansı nizamnamədə yazılıb bu? Heç bilmirəm. Deyirlər ki, yox, belə bir şey yox. Deyirlər ki, cazam var idiniz, deməliydiniz. Yəni, bu şəhətlər xiyabanına getmək üçün düşməsə cazamaq lazımdır. Yalanlar da deyilir ki, dövlət tədbiri var. Dövlət tədbiri yox. Heç bir tədbir yoxdur. Yalanlar deyilər tədbir var. Mən dedim tədbir qutarsın, 5-də 6-da qutarmışam. Dedim biz ona qədər gözləyirik. Biz yenə məzar ziyarətə gedəcəyik. Xeyr, gedin bizi buradan qovurlar. Yəni, bir şəhətlər qabaqlar. Bugün Azərbaycan xalqı, Türkiyə mediyası görsün. Azərbaycandakı bu ölkənin özbaşınalığı, diktator hakimiyyətini görsün. Ar olsun diktator hakimiyyətində oturanlara. Ölkəni bugün talayırlar, bugünlər milləti bu vəziyyətdə əzirlər. Söz mətbuat azadlığı yoxdur, insanların sərbəst toplaşımı yoxdur. 10 adam bir yerə toplaşan kimi təzyiqlər başlayır. Biz bugün şəhidlər xiyabanını belə ziyarət edə bilmirik. Görün hansı bir vəziyyətdədir bugün ölkəmiz. Bunlar özlərini zorla dolandırır. Demə, gömüş alar, əmrə tabi olmaq lazımdır. Gidəm, gidəm, gidəm. Ha. Şey
Şehitler ölmez, vatan bölünmez. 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 Sakin. Biz
ziyarətə gəlmişik, ziyarətə gəlmişik. Bəli. Sakitcə gedəcəyik ziyarətə keçirəcəyik. İnşallah, əla. Sovet hökuməti işğalçı ordu da bizi şəhidləri ziyarət eləməyə qadağan eləmir. Ona görə də Azərbaycan hökuməti də bu qadağanı eləyə bilməz. Bu Azərbaycan xalqına qarşı əld atmaqdır, onun müqəddəslərinə qarşı əld atmaqdır. Biz heç bir siyasi aksiya keçirmirik ki. Bəli. Aksiya keçirəndə mərdanə deyəcək ki, aksiya keçirdirik, üçüncü də gələcəyik. Amma biz indi şəhidlər xiyabanına gəlmişik. Var olay, var olay. Sakin. Kardeş, çatlaşma! Gel bana, gel bana.
Sen öyle başka maşından gittin. Başka maşından gitti. O gözün küçüldü. Yavaş yavaş. Allah'ım seni vermeli. Sakin. Sefa. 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 Ermeniler!